Azərbaycanın milli qəhrəmanı, Qarabağ müharibəsi şəhidi Hüseynov Sadıq Dayandıroğlu 29 iyul 1961-ci ildə Ağcabədi rayonunun Xocabəd kəndində doğulmuşdur. 1968-ci ildə burada birinci sinifə getmiş və 1978-ci ildə orta məktəbi bitirmişdir. 1980-ci ildə Xankəndi Pedagoji İnstitutunun İbtidai Metodika Fakültəsinin qiyabi şöbəsinə daxil olmuşdur. Elə həmin il ordu sıralarına çağırılmışdır. O, hərbi xidmətini başa vurduqdan sonra yarımçıq qalmış təhsilini davam etdirmişdir. 1987-ci ildə institutu bitirərək doğma kəndlərinə qayıtmışdır. Sadıq vaxtı ilə oxuduğu məktəbdə əvvəl pioner baş dəstə rəhbəri, sonra isə müəllim işləmişdir. O, 1989-cu ildə dinin sərəncamı ilə Uşaq rayonu daxili işlər şöbəsində sahə müvəkkili vəzifəsinə təyin edildi. Erməni quldurları Şuşaya hücum edəndə Sadıq da digər polis əməkdaşları kimi şəhərin müdafiəsində yaxından iştirak etmiş, düşmənə ağır zərbələr endirmişdir. Onun başçılıq etdiyi dəstənin səyi nəticəsində onlarla erməni yaraqlısı məhv edilmiş, xeyli silah sursat ələ keçirilmişdi. O, 29 mart 1992-ci ildə ağır yaralanır. Buna baxmayaraq o yenə də silahı yerə qoymur, döyüşə atılır. 13 aprel 1992-ci ildə erməni silahlı birləşmələri Şuşanı ağır raket atəşinə tutmuşdu. Sadıq Hüseynov yaralı yoldaşlarını xilas edərkən qəhrəmancasına şəhid oldu. Azərbaycan Respublikası Prezidentinin 8 oktyabr 1992-ci il tarixli 264 saylı fərmanı ilə Hüseynov Sadıq Dayandıroğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdir. Ağcabədi rayonunun Xocabəd kəndində dəfn edilmişdir.